Cedi torba olsun, qeyrət üçün, namus üçün vuruşmuşuq, indi də bizə baha yoxdur. Mən şikayətimi kimə bildirim, kimə deyim mən dərdimi, ki mənim dərdimə bir şərik olan çıxsın. Toz rayon sakini Tağıyev Aslan Varis oğlu bildirir ki, müharibə başlayandan o könüllü olaraq cəhbəyə yollanıb və gedən döyüşlər zamanı yaralanıb. Şikayətçi bildirir ki, onda psixoloji problem yarandığını və hər kəsi düşmən kimi qəbul etdiyini, hətta uşağını pəncərədən özündən qeyri-ixtiyarı atdığını deyir. Xəstəliyi ilə bağlı xəstəxanaya müraciət edən Aslana, xəstəxana hospitalın sənədləri olmadan müalicə etməyəcəyini, sənədlərin isə hospitaldan 60 günə veriləcəyini bildirir. Qazimizə nə deputat Ülviyyə xanımdan, nə də ki şəhər icra hakimiyyətindən kömək olunmadığını, dərdini deməyə isə bir məmur tapmadığını deyir qazimiz. Mən Tağıyev Aslan Varisov, İkinci Qarabağ müharibəsində iştirak etmişəm, kəllə beyin travması almışam, iki dəfə yaralanmışam, gözümdə var, görmə qabiliyyəti yoxdur. Hələ gedirəm, deyirlər ki, məni qəbul edən yoxdur, mənə baxan yoxdur. Mən qalmışam çöllərdə, əm oğlumun evində sığınacaq kimi qalmışam, sağ olsun, dəstək olur, mənə kömək olur. Başı məmurlar, ayağı da ki həkimlər. Heç kimə dəstək olmur. İki dənə evladım var. Özüm də pis xəstəyəm. Çöldə qalmışam. Yəni, baxan yox. Gedirəm hansısa bir orqanın üstünə, orqan ora göndərir, orqan bura göndərir. Məni ayaq altı ediblər. Yəni, gediş-gəliş, mənə hərlənmək olmaz, getmək olmaz, sinirlənmək olmaz, əsəb olmaz. Mən əsəbləşəndə şuarımı tanımıram, evladımı tanımıram. Doğum evladımı belə pəncərədən atıram. Qardaşlar da var, Allah şahadır. Getmişəm ki, dəqiq acil şöbəsində, o da mənim günümün hafizəsində bilir ki, mən nə vəziyyətdəyim. Budur mu bu məmurlar, budur mu bu dövlət, budur mu bu camat, gedir torba üçün, qeyrət üçün, namus üçün vuruşmuşuq, indi də bizə baxa yox. Mən şikayətimi kimə bildirim, kimə deyim mən dərdim, ki mənim dərdimə bir şərik olan çıxsın, dərdimə bir dənə şərik olan tapılsın. Xahiş edirəm sizlərdən, artıq dərəcəmə. Mənim bu durumumu, mənim bu vəziyyətimi yaxşılaşdırmaq üçün sizlərdən kömək istəyirəm, sizlərdən dəstək istəyirəm. Getmişik xəstəxanaya, xəstəxana deyək ki, Gəncə yazıq, Gəncə xəstəxanası bir Elmura xanım mənə qəbul edilər. Deyək ki, sənin babanın kağızını gəlmək. Mən də bu kağızı gedib, babanın 2 ay ərzində, 60 gün ərzində gəlməli doğru kağızı. Və bu 60 gün ərzində, 60 gün ərzində. Mənim vəziyyətimin durumum, mən şuabın üstünə çıxamıyorum. Mənim şuabın vəziyyətini görəndə mən şuabı öldürmək istəyirəm, qovmaq istəyirəm. Hər şey, hamı qalanda düşman kimi görürəm. Elə bil ki, getmişəm bu döyüşdə kimlənsə vuruşuram. Kimlənsə deyəndə düşməndir. Elə bil, hamı qalanda düşmən kimi görürəm. Hamı şikayətini edirəm, zəng edirəm, zəngimi açmıram. Köməkçisinə zəng edirəm, gəl haqqı edirəm. Mən qalmışam çıxılmaz vəziyyətdə. Nə başçıdan bir yardım var, nə məmurlardan bir yardım var. Heç kimə yardım edirəm. Xahiş edirəm sizlərlə, Azərbaycan xalqına. Məmurlardan insafınız olsun. İnsaf, əgər qəlbinizdə iman varsa, imanla hərəkət edin, haqla hərəkət edin. Kiminsə haqqını kiməsə yedizdirməyin. Xahiş edirəm sizdən dəstək olasınlar.